Bu videoda biz Pasqa adasında yerləşən qeyri-adi görünüşə malik olan daş heykəllər haqqında danışacağıq. Qeyd etdim ki, bu heykəllər müəyyə kimi də ifadə edilir. Digər tərəfdən gördüyünüz bu abidələri 21-ci əsrdə mədəniyyətin kövrəkliyini başa düşmək üçün bir vasitə kimi də istifadə edə bilərik. Bu heykəllərin bəziləri adaya, bəziləri isə dənizə baxır və bu heykəllərin olduğu adaya qayıq vasitəsi ilə gedərək əcdadlarımızın bir zamanlar səyahət etdiyi yerləri daha yaxından görə bilərik. Qeyd edim ki, Pasqa adası Polineziy üçbucaqının bir hissəsini tamamlayır. Bəlkə də bu ada Okean və ya dənizdə bir maneə kimi görünə bilər. Ancaq unutmamaq lazımdır ki, onların hamısı bir-biri ilə əlaqəlidir. Məsələn, sakit okeanı üzərində yerləşən adalarda yaşayan insanları nəzərə aldığımız zaman qitə kimi təsvir edə bilərik. Bu heykəllər isə mövcud olmuş mədəniyyətin və mirasın geri qaytarılmasında mühüm elementlər kimi əsas rol oynamalıdır. Bu heykəllərin bəziləri dik vəziyyətdə, bəziləri isə yerə sıxılmış və ya artıq qaya quruluşunun bir hissəsinə çevrilmiş yaxud da suyun altında tapılmışdır. Ayaq üstə dayanmış heykəllərin müəyyən rituallar vasitəsilə öz əcdadları ilə əlaqə saxladıqlarına dair inanc mövcuddur. Qeyd etdim ki, bu ərazidə yaşayan xalqlar illər ərzində yalnız mişələrə məhv edilməsindən deyil, həm də müstəmləkəçilik və əsarətdən də əziyyət çəkmişdilər. Bu mərasimlərdən biri də kişilər tərəfindən hündür moya heykəllərinə mercan gözlərin taxılması ilə əlaqəlidir. Bununla da onlar bir müddətlik də olsa heykəllərin yenidən həyata qaytarıldığına inanırdılar. Digər tərəfdən biz bu mərasimi müstəmləkə rejimə qarşı olan hərəkət kimi də ifadə edə bilərik. Nəticə itibari ilə mərasim olduqca ağrılı və emosional bir mənaa malik olurdu. Belə demək mümkünsə insanlar bu heykəlləri qısa müddət ərzində həyata qaytardıqdan sonra Onların gözlərini təkrar çıxararaq yenidən yoxhaya getmələrinə şərait yaradırdılar. Heykəllərin gözlərini çıxarmaq isə onları gücdən məhrum etmək kimi ifadə edilirdi. Pasxa adasında yaşayan insanlar neçə il əvvəl heykəllərin bərpası üçün dəstə istədiklərini, ancaq hələ də bir yenilik olmadığını qeyd edirlər. Pasxa adası nə qədər uzaqda yerləşsə də, bura muay heykəllərinin olması səbəbindən məşhur bir ərazi kimi tanınmaqdadır və eyni zamanda bu ərazi UNESCO tərəfindən Ümumdünya Mirası kimi də qeyd edilmişdir. Nəticə etibarı ilə dünyanın hər yerindən insanlar bura gəlirlər. Təbii ki, turizmin və iqtisadiyyata dəstəkləmək, həm də bu mədəniyyəti qoruyub saxlamaq üçün olduqca vacibdir. Ancaq burada incə bir xəttdə mövcuddur. Belə ki, bu adada yaşayan insanlar mədəniyyətlərinə aid olan öhdəliklərlə özlərini təmin etmək üçün zamanın tələb etdiyi öhdəlikləri balanslaşdırmağa çalışırlar. Moai heykəlləri zamanında varlığından belə əmin olmadıqları bir adaya gələrək məskən salan əcdadlarının təcəssümüdür. Bəlkə də bu onlar üçün böyük bir risqdir. Ancaq biz bu gün daha çox onların bizimlə əlaqələrini müəyyən etməyə çalışırıq. Onu da qeyd etdim ki, bu ərazini işğal altında saxlayan müstəmləkəçilərin dili İspan dilli idi. Ancaq yenə də bu ərazilərdə daha çox muahir dili istifadə edilir. Qeyd etdim ki, Kuk adaları da daxil olmaqla, Taytitdən şərqə doğru muahir dili geniş bir şəkildə yayılmışdır. Bu isə bizə haqqında danışdığımız mədəniyyətin təcrid olunmuş bir mədəniyyət olmadığını göstərir. Digər tərəfdən bu ərazilərdə mübadilələrin olması da inanılmaz bir faktordur. Onlar Aotearoa adasını kəşf etdikdən sonra digərlərini xəbər vermək üçün geri qayıtmışdılar. Pasqa adasında yaşayan insanların öz mədəniyyətlərini bərpa etmək istəyini Polineziyada həyata keçirilən səylərin mikrokosmosu kimi ifadə edə bilərik. Digər tərəfdən biz bu məsələdə Fransa, ABŞ və Böyük Britaniya kimi ölkələrdə yerləşən universal muzeylərin mədəniyyətlərin qorunmasında oynadığı mürəkkəb rolda nəzər almalıyıq belə ki, adlarını qeyd etdiyimiz bu muzeylərdə Sakit Okean adalarına aid çoxlu sayda müxtəlif mədəniyyət nümunələri saxlanılmaqdadır. Bu nümunələrin qorunmasına baxmayaraq, onlar aid olduqları ərazilərdən çox uzaqdadır. Ona da qeyd etdim ki, zəif xalqların sahib olduğu mədəniyyətlə dominant mədəniyyətlər arasında dostluq münasibətlərinin qurulmasına ehtiyac vardır. Nəticə etibarı ilə muzeylər, universitetlər, məktəblər, dövlət qurumları bu məsələnin təbliğində böyük rola malikdir. Zəif xalqların öz mədəniyyətlərinə canlandırmasına dəstəklemək üçün əlverişli yollar tapmaq lazımdır. Bir çox incə sənət nümunəsi təlançılıqla, ticarət mübadiləsi ilə və yeyə sadəcə hədiyyə kimi verilərək aid olduqları ərazilərdən olduqca uzaq yerlərə yayılmışdır. Xüsusilə də Avropa, Böyük Britaniya və abaş vasitəsi ilə bütün dünyaya yayılan artefaktlar bəlkə də Maori cəmiyyətinin yenidən öz keçmişi ilə əlaqə qurmaq istəyindən qaynaqlanmışdır. Britaniya muzeyindəki iki böyük heykelin insanlar tərəfindən çox sevilməsinə baxmayaraq, onlar faktiki olaraq aid olduqları ərazidən çox uzaqdadılar. Bu, həqiqətən də mürəkkəb məsələdir. Digər tərəfdən muzeyin bütün dünya mədəniyyətlərinin sənət əsərlərini nümayiş etdirmək üçün universal gündəliyə malik olması da müəyyən çətinliklər yaratmaqdadır. Bu incə sənət nümunələrinə əşya kimi deyil də mənəvi həyatı olan canlı bir fiqur kimi yanaşdığımız zaman, onların öz mədəniyyətləri üçün əhəmiyyətli olduğunu fərqinə varırıq. Dünyanın müxtəlif yerlərində saxlanılan bu əşyaların öz mədəniyyət və tarixləri barəsində öz dilləri vasitəsilə məlumat verilməlidir fikri həmin qurumlar üçün ciddi problemə çevrilə bilər. Bunun səbəbi isə ik tələbin həmin əşyaların mənad olduğu mədəniyyətlərə qaytarılması ilə bağlı olacaq. Günümüzdə Maori kuratorları öz mədəni ənənələrini qoruyub saxlamağa çalışırlar. Ancaq onlar yerli xalqın gözləntiləri ilə belə demək mümkünsə yükləniblər. Bu isə həmin insanları daha çətin vəziyyətə salır. Diyər tərəfdən bu məsələdə muzeylərin məsuliyyəti də artır. Belə ki, onlar incəsənət nümunələrini qoruyub saxlamaqda məsuliyyət daşımaqla yanaşı, həmin əşyaların aid olduğu mədəniyyətlə də müəyyən əlaqələrin qurulmasında cavabdehlik daşıyırlar.